Türkiyənin BRICS ölkələri ilə əməkdaşlıq etmək hüququ var və bu ölkənin NATO-ya üzvlüyünə zidd deyil. Bunu NATO-nun başqəti B. Mark Rutte Estoniya səfəri zamanı keçirdiyi mətbuat konfransında deyib. Biz NATO-da 32 demokratik ölkəyik və əlbəttə ki, bu və ya digər mövzuda müzakirələr olacaq. Bilirik ki, Türkiyə BRICS tərəfdarları ilə işləyir. Onların bunu etmək hüququ var. Rutte jurnalistlərin NATO-nun Türkiyənin BRICS ilə əməkdaşlığının inkişafından narahat olub olmaması ilə bağlı sualını cavablandırarkən deyib